Onluq kəsrin natural ədədə bölünməsi, bölünənin kəsr hissəsinə sıfırların əlavə edilməsidir mövzumuz. Bəzən bölünəndəki bütün mərtəbələr bölünsə də qalıqda sıfır alınmır. Biz bu zaman kəsr hissənin sonuna sıfırlar əlavə etməklə bölmə əməlini davam etdirə bilərik. Gəlin nümunələrə baxaq. 6,2 bölünsün 5 bərabərdir. 6,2-ni bölək 5-ə. 5 birim 5, çıxıram 6-dan 5-i 1. 6-nın içərisində 5 1 tam, yəni bir dəfə yerləşdiyinə görə 1 artıq burada tam olur. Vergül atırıq. Daha sonra buradakı 1-in yanına 2-ni gətiririk. 12-nin içərisində 5 2 dəfə yerləşir. 2 5-im 10. Çıxırıq, burada qalır 2. Baxın, qalıqda 2 alındı, yəni 0 alınmadı. Bu zaman nə edirik? 2-nin sonuna 0 əlavə edirik və 20-ni 5-ə bölürük. 20-nin içərisində 5 4 dəfə. 4 5-im 20, çıxdıqda 0. Qalıq 0 alındısa artıq bölmə əməli bitib. Cavabımız olacaq 1,24. Həmçinin biz bu bölmə əməlini necə yaza bilərik? Kəsirlərin bölünməsi qaydası ilə. 6,2 bölünsün 5 bərabərdir. Bu olacaq, düzgün olmayan kəsirə çevirsək. 6-nı 10-a vuranda 60, üstünə 2 gələndə 62. Burada 1-də 5 yazmaq olar. Bölmədə sonra yeri dəyişəcək. Yəni vurma olanda yeri dəyişəcək. 5-də 1 bərabərdir. 62-ni vururuq 1-ə, onu da vururuq 5-ə. Bu eləyir 62, bu da eləyir 50. Onluq kəsirə çevirmək üçün sürət və məxrəci 2-yə vura bilərik. Eləyəcək 100, bu da eləyəcək 124. Daha sonra isə 124-ü bölünsün 100 formasında yazsaq, vergül 2 vahid sürüşməlidir sol tərəfə. Yəni natural ədəd olduğu üçün vergül sonda sayılır və gəlib düşəcək 1 ilə 2-nin arasında olacaq 1,24. Yəni burada aldığımız cavabla burada aldığımız cavab ikisi də eyni cavab olacaq. Başqa nümunəyə baxaq. Məsələn 17 bölünsün 4 bərabərdir. 17-ni bölək 4-ə. 17-nin içərisində 4 4 dəfə yerləşir. 4 4-üm 16. 7-dən 6 çıxanda 1. Bura artıq vergül atıram çünki 4 orada tam olacaq. 1 4-ə bölünmür. 1-in sonuna 0 atıram. 10 içərisində 4 2 dəfə yerləşir. 2 4-üm 8. Ondan 8 çıxanda 2. 2 də yenə 4-ə bölünmür, yəni qalıq 0 qalmadı. O zaman nə edirik? 2-nin sonuna 0 atırıq 20. 20-nin içərisində 4 5 dəfə. 4 5-im 20, çıxdıqda artıq qalıq alınır 0. 0 alınsa artıq bölmə əməli bitib. Cavabımız eləyəcək 4,25. Həmçinin bizə kəsr formasında da verə bilər. Bunlar ayrı misallardır. Məsələn, belə verilə bilər bizə 40-da 196. Bunu biz necə yazırıq bəs? Sürəti məxrəci bölməklə hesablaya bilərik. Yəni əslində bu 196 bölünsün 40 deməkdir. 196 birin içərisində 40 yerləşməz, 19-un da içərisində 40 yerləşməz. Keçirik 196. 196-nın içərisində 40 yerləşir 4 dəfə. 4 4-üm 16. Yəni 40-ı 4-ə vuranda 160 eləyir. 196-dan çıxırıq 160-ı. 6-dan 0 çıxanda 6, 9-dan 6 çıxanda 3. Bura vergül atırıq. Çünki artıq 196-nın içərisində 40-ın neçə dəfə yerləşdiyini tapdıq. 36 bölünmədiyinə görə 36-nın sonuna 0 əlavə eləyirik. 360 içərisində 49 dəfə. 40-ı 9-a vuranda 360. Çıxanda eləyir 0. Cavabımız elədir 4,9. Həmçinin bu formada kəsirlə veriləndə də yenə də başqa cürdə yazmaq olar. Yəni 40-da 196 veribsə 196-nın içərisində 40-ı neçə tam yerləşir onu tapırıq. 4 tam yerləşir. 40-da 36. Sonra biz bunların sürət və məxrəcini ixtisar apara bilərik. 4-ə ixtisar aparsaq 9. Buna 4-ə ixtisar aparsaq 10. 4 tam 10-da 9. Və 4 tam 10-da 9-u da onluq kəsirə çevirə bilərik. 4,9 kimi yazmaq olar. Yəni bu misalın cavabını həll etmək üçün həm bu üsuldan istifadə etmək olar, bu dağlı bölmədən, həm də burada yazdığım bu ikinci üsuldan istifadə etmək olar.